Azərbaycanın keçmiş xarici işlər naziri Tofiq Qasımov vəfat edib, bu barədə Tofiq Yaqublu məlumatı yayıb, o bildirib ki, Tofiq Qasımov mühacirətdə dünyasını dəyişib. Qeyd edək ki, o, AXÇ müsavat hakimiyyəti dövründə Azərbaycanın xarici işlər naziri olub, 81 yaşlı Tofiq Qasımov İsveçrədə mühacir həyatı yaşayırdı. Hörmətli seçicilər, xalqımın dəyərli insanları. Mən Rəhimov Elçin Akifoğlu, 29 saylı Səbai Seçki İdarəsində sizin namizədinizəm. Sizlərdən biri olaraq haqqınızı qorumaq mənim vətəndaşlıq borcumdur. Gəlin, əl-ələ verib, gələcəyimizə sahib çıxaq.